demək və s. Çalışacağıq bu günləri elə bu barədə danışaq. Verilişimizin nömrələr açıqdır, telefon nömrələrimiz açıqdır. 510-02-04-69-74 SMS ünvanımız açıqdır. Mən isə qonaqlarımı sizə təqdim edeyim, sonra söhbətimizi davam edək. Bu günləri həkim-terapevt Arzu Hüseynova qonağımızdır və həmçinin də Herbaflora şirkətinin nümayəndəsi həkim Yalçın Məmmədov. Xoş gəlmişsiniz, sizin də bayramınız mübarək olsun. Mən isə bir sponsorlarımız haqqında kiçik bir məlumat verim ki, bilirsiniz ki, Herbaflora şirkəti 180-dən çox artıq addamış məhsullar istehsal edir. Bu məhsullar insan sağlamlığına xidmət edən bitki, meyvə və tərəvəz mənşəli yığımlar və çaylardakı bütün apteklərdə var. Odur ki, girərkən apteklərə Herbaflora şirkətinin məhsullarını soruşun. Əgər istəyirsinizsə sağlam olmaq, o zaman Herbaflora şirkətinin məhsullarını soruşun. Belə ki, Herbaflora şirkəti dünyanın bütün aparıcı elmi nailiyyətlərindən istifadə edərək, texnologiyalardan, nanotexnologiyadan istifadə edərək, bugün kifayət qədər yüksək səviyyədə bitki yığımlarını kifayət qədər yüksək səviyyəyə çatdırmış və dünyada hər hansı bir bitki yığımları ilə və yaxud çaylarla və yaxud da ki, o sahədə işləyən demək, qida əlavələri ilə rəqabət apara biləcək bir şirkətdir. Odur ki, mən məsləhət görürəm Herbaflora şirkətini soruşasınız. Amma Herbaflora şirkətinin hal-hazırda bir neçə məhsulunu sizə təqdim eləmək istəyirəm ki, bunu, məsələn, şəfa vitamini haqqında danışmaq istəyirəm ki, tərkibi çox zəngin olan bu şəfa vitamini bir çox xəstəliklərdə əvəzsiz bir məhsuldur. Şəfa vitamini uşaqlarda demək olar ki, vitamin çatışmazlığında, qan azlığında, məsələn, yaddaşsızlığında, böyüklərdə göz görməsinin zəifliyində, həmçinin ümumi halsızlıqda, fiziki və zehni yorğunluqda əla bir qida əlavəsidir. Həmçinin də mən buna qida əlavəsi yox, dərman deyərdim. Niyə görə dərman deyərdim? Ona görə ki, tərkibini əgər yoxlasaq, tərkibində demək, qara qarağatın şirəsi, böyürtkənin şirəsi, sütül qozun şirəsi, dazotunun şirəsi və bir də əlavə olunur orada biyan kökünün şirəsi. Bütün bunları nəzərə alsaq, hələ bir neçə komponentin adını saymıram ki, bunun nə dərəcədə faydalı bir eliksir, faydalı bir içki olduğunu odur ki, həm uşaqlar, həm böyrülər bundan alıb içsinlər. Bundan başqa fitatonlar haqqında danışmaq istəyirəm ki, fitaton 1, fitaton 2, fitaton 3 və fitaton 4. Bu 4 xına əsasən də dəri xəstəliklərində, saç dökülməsində, sebareyada, bir çox dərdə olan ləkələrdə əvəzsiz bir məhsuldur ki, bu xınalardan mən sizə məsləhət görürəm. Alasız istifadə eləyəsiniz. Belə ki, istifadə eləyənlər peşman deyillər və həmçinin də birini alan mütləq ikinci dəfədə buna müraciət eləyir. Hətta bir çox hallarda mənə müraciət eləyirlər, elə bilirlər ki, mən də Herbaflora şirkətinin işçisiyəm və xahiş eləyirlər ki, mən onlar üçün bundan əldə eləyim. Amma mən deyərdim ki, bütün apteklərdə var və bundan başqa Herbaflora şirkətinin fitoklublarında var. Və bir də tialakton. Tialakton ana südü çatışmazlığında, qan azlığında gözəl bir müalicə vasitəsidir. Yenə deyirəm, bunlar dərman deyil, amma dərmandan üstün qida əlavələrdir. Çaylar şəklində, yığımlar şəklində. O ki, qaldı Herbaflora jurnalına. Artıq bilirsiniz ki, bu ay tamamlanır. Herbaflora jurnalının indi artıq aprel buraxılışı olacaq yaxınlarda. Əgər əldə etməkdə çətinliyiniz varsa, o zaman Herbaflora jurnalının 012-437-28-10 nömrəsinə zəng vurmaqla illik abunəsini və evə çatdırılma məsələlərini həll eləyə bilərsiniz. Və bir də qaldı NO-ANT məsələsi. NO-ANT məsələsi, bu da gözəl bir məhsuldur. Cavanlıq eliksiri adlanır bu məhsul. NO-ANT Ukraynanın Kırım vilayətindən Azərbaycana idxal olunur. Bir distribütör tərəfindən idxal olunur. Heç bir mağazada, marketdə, aptekdə demək olar ki, yoxdur. Yalnız fitoklublarda və həmən bir distribütörün özündədir. NO-ANT yüksək kalitiyə malik olan bir məhsul olaraq bundan başqa insan sağlamlığına xidmət edən onkoloji xəstəliklərində, ondan sonra qan azlığında, işimik xəstəliklərdə, qan durğunluğunda və s. Telefonları sizə xatırladıram 050-221-94-43, 055-233-20-00 və 012-511-84-21 nömrələrinə zəng vurmaqla siz NO-ANT-ı əldə edə bilərsiniz. Amma bundan başqa Herbaflora şirkətinin fitoklublarında da NO-ANT-ı əldə edə bilərsiniz. Odur ki,
nömrələri xatırladıram. Fita klublara müraciət edin. Enuant əldə eləmək istəyirsənsə və yaxud da ki, əgər Herbaflora şirkətinin məhsullarını əldə eləmək istəyirsiniz sizə topdan satış qiymətində 012-561-8501, 012-492-2346 və 012-492-2953 nömrə isə yaşıl bənövşə yaşıl aptekrin nömrəsidir ki, bu nömrələrə də zəng vurmaqla siz müxtəlif məhsulları həm envantı, həm də Herbaflora şirkətinin məhsullarını əldə edə bilərsiniz. Bundan başqa fitaklublarda 30 adda müxtəlif məcunlar, salatlar və s. Məhsullar var ki, bu məhsullarda qida əlavəsi olaraq müalicə vasitəsidir. Həmçinin də fitaklublar ailəvi istirahət mərkəzidir. Odur ki, ailənizi də götürün, elə bu bayram günlərində demək olar ki, gedin, dincəlin, istirahət edin. Bizim isə əziz tamaşaçılarımız, telefonlarımız açıqdır. 510-02-04 və 69-74 SMS ünvanımız açıqdır. Buyurun, bizə zəng vurun. Mən elə birinci alonu demək istəyirəm. Alo. Alo, salam əleyküm. Əleyküm əsalam. Mənim sualım bizim həkim terapevtimizədir, xanımadır. Buyuruz. İndi bu dəqiqə yaz fəslidir. Biz yaz fəslində hansı qidalardan istifadə eləməliyik? Aha, çox sağ olun xanım, sual üçün çox sağ olun. İkinci telefonu da qəbul edəyək, Arzu xanım, üzr istəyirəm, təşəkkür edirəm. İkinci telefonu qəbul edəyək. Alo. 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 Alo, salam əleyküm. Əleyküm əsalam. Doktor, sizin də bayramınız mübarək olsun. Sizin də bayramınız mübarək olsun. Adım Gülağadır, 58 kilo çəkim var, doktor. Buyurun, Gülağadır, buyurun. Yəni, sol tərəfdə məndə göynətmələr olurdu, qolum da zəifləmişdi sol tərəfdə. Aha. Analizlər verdi, məndə xolesterin çıxdı. Aha. Yəni, xahiş edərim bu barədə. Yəni, dərman atmamaqdan sizə müraciət edin bu dərmanlar. Təşəkkür edirəm. Elə biz bu barədə istəyirik danışaq. Bax, sizin telefonlarınız da elə yerinə düşdü. Mən istəyirəm ki, Arzu xanım, siz bu barədə başlayasınız. Xolesterin nədir? Xolesterin, ümumiyyətlə, elə xolesterin deyən kimi, ilan vuran, alaçatıdan qorxan kimi biz deyirik ki, vay, xolesterin var. Buyurun, zəhmət olmasa. Əvvəla, mən də bütün tamaşaçılarımızı bayram münasibətlə təbrik edirəm. Yaxında, uzaqda bütün öz xəstələrimi və bütün tamaşaçılarımızı qoy, heç vaxtı onların bayram əhval ruhiyyəsi keçməsin, qoy, həmişə onlar özlərin gümrah hiss eləsinlər. Xanımın sualında cavab verəcəm, qoy, bu xolesterin haqqında bir qısa məlumat verim. Deməli, xolesterin son 10-15 il ərzində bir böyük xolesterin qorxusu yaranıb bizim bütün insanlarda. Xolesterinofobiya. Bəli, bəli, bəli. Və xolesterinə bir böyük düşmən kimi baxılır. Əslində, bütün insan orqanizmində olan üzvü birləşmələr kimi xolesterin də insana lazım olan bir maddədir. Və xolesterinin yaxşı, pis formaları, yəni loru dildə desək, var. Bu da nədir? Bizim xolesterin insan orqanizmində olan üzvü bir maddədir. Hansı ki, bu xüsusi lipoproteid adlanan zülalların vasitəsilə çatdırılır lazımı yerlərə. Sadəcə olaraq var aşağı sıxlıqlı xolesterin, yüksək sıxlıqlı xolesterin və onun bir növü olan trigliserid. Buna biz xəstələrə izah eləyəndə yağlılığın əmələ gəlməsi qanda. Bax, belə izah eləyirik. Bugün əgər siz xolesterini yoxladmışsınızsa və sizdə bu ümumi xolesterin yüksək çıxıbsa, bu hələ o demək deyil ki, siz mütləq xolesterini salmalısınız. Xolesterinin həmin mən dediyim aşağı sıxlığı və yüksək sıxlığı olan formasını müəyyən edib, hansının hesabına xolesterin yüksək görünür, ondan sonra bu müalicəni aparmaq lazımdır. Ola bilər sizin artmış xolesteriniz qida ilə qəbul olunan xolesterinin hesabınadır. Biz necə fərqləndiririk həkimlər? Bir xolesterin, bir aşağı sıxlıqlı lipoproteidlər, yəni hüceyrələr xolesterini insanın qara ciyərindən daşıyır orqanlarına. Bu, bir növ bizim xoşa gəlməyən xolesterinimizdir. Və ikinci bir lipoproteidlər var ki, bunlar yüksək sıxlı lipoproteidlərdir. Bunlar orqanlardan xolesterini daşıyırlar qara ciyərə ki, qara ciyərdə bu həll olunsun, parçalansın, yəni zərərsizləşdirilsin. Ona görə bu tamaşaçı, bilmirəm, indi yəqin ümumi xolesterin yoxlayırlar. Çox yaxşı olar ki, əgər bunda belə ciddi problem varsa, narahatçılıq varsa, onu təzədən açılmış formada yoxlatdırsın. Əgər aşağı sıxlıqlı xolesterin yüksəksə, bəli, burada mütləq xolesterini azaldan maddələrdir, ya indi dərman maddəsi və yaxud bitki maddələrini istifadə etmək lazımdır. Yox, əksinə, əgər elə deyilsə, aşağı sıxlıqlı qalxıbsa, yəni ona ziyanlı olan, onu oca, bəli, mütləqsə. Amma o birisin sadəcə olaraq o öz pəhrizin saxlamaqla, normal bir balaca düzgün qidalanmaqla, meyvə şirələri ilə sonra deyək ki, hətta yeriş
qaçış. Hətta mən sizin də jurnalda rast gəlmişəm. Onu hətta daşları xırdalayır öd kisəsində və eyni zamanda xolesterin mübadiləsinin aktivləşdirir. Doğrudan da əgər burada o problem yoxdursa, yəni aşağı sıxlıqlı xolesterin və triqlitsirid artıq deyilsə, o dəqiqə dərman müalicəsinə qaçmağın mənası yoxdur. Bizim kolleqamız yəqin öz fikrini söyləyəcək. Yalçın müəllim, buyurun. Mən də ilk növbədə Herbaflora şirkəti adından bütün tamaşaçıları bayram münasibətilə təbrik edirəm. Uzun ömür, can sağlığı və işlərində müvəffəqiyyətlər arzulayıram. Yəni, xolesterinlə bağlı onu demək istəyirdim ki, bitkilərin xolesterinin aşağı salıcı təsirləri var. Bunlardan kasnı kökü, onun zəncirotu kökü və bunlardan hərəsindən bir hissə götürüb 10 gün, 20 gün müddətində istifadə oluna bilər. Ümumiyyətlə, xolesterin aşağı salıcı təsirli bitkilər çoxdur. Bunlardan yəni, teakart çayının da xolesterin aşağı salma təsiri var. Eyni zamanda Şarımlüks çayında, yəni, əslində, teakar çayı gündə 3 dəfə yeməkdən yarım saat əvvəl qəbul olunarsa bir ay müddətində və əslində bu bir aylıq problem, təbii ki, xolesterin miqdarından asılı olaraq yəni, uzun müddət qəbul olunada bilər və bir ay müddətində də qəbul oluna bilər. Eyni zamanda əsasən maddələ müvaliləsini normaya salmaq lazımdır, yəni xüsusən bayram ərəfəsində həddindən artıq yağlı qidaların qəbulu, şirniyyatların həddindən artıq qəbulu. Bunlar mədə-bağırsaq sistemində, xüsusən öd kisəsində və qaraciyərdə kəskin narahatçılıqlar verə bilir, yüklənmələr verə bilir. Bunun yükün aradan qaldırılması üçün yəni, öd qovucu təsirli bitkilərdən, yəni boyma dərənotu, solma çiçəyi, keçmiş toxumu, istiyotlu nanə yarpağı, bu tipli bitkilərdən istifadə eləmək olar. Eyni zamanda teaxalin çayından istifadə olunarsa, yəni qaraciyərə düşən yük azalır, eyni zamanda hepatit çayından da istifadə edə bilərlər. Təşəkkür edirəm. Birinci xanım dedi ki, bayram ərəfəsində necə qidalanaq, nə edək? Mən istəyərdim, sualı biraz da genişləndirək. Sual ondan ibarətdir ki, şübhəsiz ki, bizim babalarımız, yəni o qədər də belə, deyək ki, bizdən ağılsız olmayıblar yəqin ki. Yəni bizdən ağıllı olublar. Əslində qalanda onların bugün həmişə nəyinsə götürüb istifadə edirik, nələrisə onların qoyduğu irsidən istifadə edirik və bugün bu irsin içərisində bizim Azərbaycan mətbəxi durur. Bu Azərbaycan mətbəxi çox zəngindir. Amma biz Novruz bayramı ərəfəsində bu mətbəxi bir 4 dəfə kvadrata yüksəldirik. Yəni 4 dəfə artırırıq və sonra da hətta bizdə belə bir şey var. Başqa millətlərdə ola bilsin belə bir şey yoxdur. Bayram bəyi deyilən bir xəstəlik var. Deyirlər filan kəs bayram bəyi olur. Bayram bəyi nə deməkdir? Sən deməklə həmin adam o qaynanmış yumurtadan xeyli yiyib, ondan sonra o birilərdən yiyib, köpüb, qəbz olub və s. Halsızdır. Onu həkimə aparırdılar, o adətən ara həkimini aparırdılar və ara həkimi də onu sağalda bilirdi. Bu sağalmağın biz metodlarından danışacaq, amma siz necə buna münasibət bəsirsiniz? Yəni, doğrudan mı? Çox vacibdir ki, bu bayram ərəfəsində biz çox yiyək və yaxud da ki, bəlkə doğrudan da lazımdır. Bilirsiniz, ümumiyyətlə bizim xalqımızın ən gözəl adət ənələrində biri də odur ki, bir il hamı Novruzu gözləyir. Sadəcə olaraq, mən bu biraz bizim mövzudan bəlkə də kənara çıxır. Əvvəllər biz şəkərbura paxlavanı yalnız Novruz bayramında yeyirdik. Yəni, hamı gözləyirdi ki, Novruz bayramı gəlsin, şəkərbura paxlava pişsin. İndi Allaha şükür, il boyu şəkərbura da var, paxlava da var, qoqal da var, hər şey var. Sadəcə olaraq, hamı bütün o ehtiyatını yığır, saxlayır, ancaq bayram gününə ki, qoy. Çünki Novruz təzəlidir, Novruz yeni ildir. Hamı istəyir ki, o il təhvil olanda evində qida çox olsun, ruzu bərəkət olsun. Yəni, bu nöqtəyi nəzərdən, bu bizim bayramımızdır. Necə ki, yeni ildə bizə qoşulmuşuq xristiyanlara yemək, içmək hazırlayırıq. Bu da bizim bayramımızdır, bunu təbrik eləməliyik. Sadəcə olaraq yaz vaxtında, onsuz da qış müddətində insan orqanizmi tərəfindən o deyək ki, bütün vitaminlər, üzvü birləşir, xərclənib. Yəni, zəifləyib orqanizm bir qədər. Yəni, bu, bəlkə də o Novruz bayramında bu yeməyin biraz o cəhətdən bir balaca yemək olur. Yazdan, yaza hazırlıq mərhələsi gedir. Və yaxşı olardı ki, bütün bu güclü qidalanmadan sonra mən həmişə xəstələrimə də deyirəm, heç olmasa bir həftə evdə tam
yüngül xörəklər pişirilsin. Bitki tərkibli suplar. Hə. Çünki o söhbət təkcə bir şəkər buradan, bir paxlavadan gedir. Axı bunun aşı da var, qarası da var, yanında 5-6 gün öbür yeməklər də var. Orada balıq ləvəngisi var, orada mütləq olmalıdır. Nəysə, yəni birinci növbədə bax yüngülləşdirmək rasionu və maksimal dərəcədə vitaminlə zəngin soklardır, göyərtidir. Çünki bu indi çalışmaq lazımdır bu dövrdə ən çox göyərti tərkibli. Lap səbzə olsun, lap qutab olsun, amma göyərti tərkibli. Yəni mən hətta yadımdadır biz uşaq vaxtı olanda mütləq çərşənbə axşamı stola kükü qoyurdular. Yəqin bu da bir yazın gəlişindən xəbər verir. Hardasa müəyyən qədər bitki köməkçi vasitəsi kimi. Ona görə də xanıma məsləhət görərdim ki, maksimal dərəcədə yüngül qidalansın, şirələrdən istifadə eləsin, vitamin tərkibli yeməklər yesinlər. Çünki indi bizim bədənimizin ən çox həmin o maddələrə ehtiyac olan vaxtıdır. Təşəkkür edirəm. Hətta belə bir üslubu var. Bu sulu xörəklərlə, yəni suplarla, məcunlarla qidalanıb arıqlama metodu var. Bunu biz sadəcə olaraq elə bilirlər, cəmaat elə bilir ki, yeməsə arıqlayar, amma əslində qədər yeməyəndə arıqlamır. Demək olar ki, bu əksinə başqa proseslər baş verir. Bəli. Amma suplarla arıqlamaq məsələsi həqiqətən də var. Bu günlərdə buna biz əməl eləməliyik, xüsusən də bu bayramdan sonra bir qədər duru xörəklərə yer ayırmaq. Bir də bilirsiniz, Fikrət müəllim, bu sup məsələsini deyəndə çox adam götürür belə bir 5 kilo əti qaynadır. O suyunda, o da pişirir, o da düzgün deyil. Elə bunu istəyirdim. Bütün xolesterini, bütün o nə qədər lazımlı, lazımsız maddələr, hamısı çıxır suyuna. Onda su pişirir, yeyirlər, deyir, bugün sup yemiş. Əslində, o daha ağır yeməkdir. Sup biz bir növ ətsiz, yəni adi belə hazırlanmış supları daha məsləhətlidir. Yəni, həmən o şorbalar ki var, biz yeyirik, o şorbalar daha yaxşı olar ki, kök, kələm, nə bilim, bəli, bitki ondan mənşəd, sonra bitkilər bəli. İçərisində olsun. Özə maksimum bitöv atılsın, yəni ki, qızardmasınlar, yağıda qorub eləməsinlər. Bəli, buyurlar. Yalçın müəllim, söhbətə qoşulmursunuz, istəyərdim ki, biz bir reklamları ayırlaq, onda reklamdan sonra söhbəti davam elətdirəsiniz. Reklamları ayırlarım.